Marneuldə nəqliyyat vətəndaşlara 8-ədək xidmət göstərəcək. Munisipal LTD Avtopark Qızıl Hacıldan dəmir yol keçidi istiqamətinə dək hərəkət edir və vətəndaşlara 8-ədək xidmət göstərəcək. Marneuli Munisipalitetinin meri Teymur Abazovun qərarı ilə ilkin mərhələdə nəqliyyat xidmətinin qrafikinin uzadılması Marneuli şəhərinə şamil olunur. Lakin yaxın zamanlarda digər sərnişin daşıma nəqliyyat vasitələrinin qrafik vaxtının uzadılması planlaşdırılır. Marneuli bələdiyyəsində təxminən 72 kəndin əhalisi nəqliyyatla təmin olunmuşdur. Buradan Marneuli şəhərinə və munisipalitetə daxil olan 14 kəndə LTD Marneuli bələdiyyəsinin avtoparkı xidmət edir. Marneuli munisipalitetinin meri Teymur Abazovun açıqlamasına görə dayanacaqların qaydaya salınması məsələsi üzərində çalışmalar davam edir. Bildiyiniz ki, mən seçkidən əvvəl də əhəli ilə görüşürdüm və çoxunun istəyi, seçkidən əvvəl də bugünkü yönə təkdə əhəlinin istəyi o idi ki, kvalitetin nəqliyyat vasitəsini saat 6-ya taxta bildiyiniz kimi saat 8-ə tək işləməyi idi. Və onun üstündə doğrudan da ki, bugünə qədər işlədik və bir neçə gün də bilirsiniz ki, saat 8-ə qədər şəhər içində nəqliyyat vasitəsiləri işləyirlər. Və biz bugünə davam edirik çalışmağı, çünki istəyirik ki, yavaş-yavaş kəndlər içində də avtobuslarımız, nəqliyyat vasitələrimiz, istəyirik ki, bizim nəqliyyat vasitələrimiz kəndlərə də işlə. Və bunun üzərində işləyirik, istəyirik ki, dəqiq bilək ən çox tələbət hansı kəndədir və əlbəttə ki, bir mer olaraq çox xoşdur ki, mən öz əhəlimə belə bir köməkliyə edirəm və bizim millət taksiyə pul xərcləməcək və munisipalitetin transportundan hərəkət edəcəklər. Burada vacib olan nədir? Odur ki, bizim əhəlimiz saat 6-dan sonra Marneuliyə qayıdan sakinlərə transport qalmayır və onlar daha sonra taksidən gedəsi olurlar. Ona görə əlbəttə ki, onlara üçün çox çətindir. Mən istəmirəm ki, bizim əhali çətinliyi çəkə və əlindən gəlinə onlar üçün edəcək. Çox təəssüf ki, bugünkü günə təkdə bizdə dayanacaqlar yoxdur. Və bu necə əhali üçün böyük problem yaradır, elə də ki, maşınlarla hərəkət edənlərə. Bunun üzərində də işləyirik, bunun üzərində ekspertlər işləyir, çünki bizə lazımdır dəqiq noktalar, lakin bu dayanacaqla əhali istifadə edəcək. Bələdiyyənin dediyi, Teymur müəllim dediyi düzgündür, düz təklif edib ki, saat 8-də kimi avtobusların işləməyi həqiqət tədbirə layiqdir. Ona görə ki, xalqsa işdən qayıdır, axşamüstü heç bir maşın tapılmır, hamı xalq çöllərdə qalır, nə ilə getdiyini bilmirlər. Aldığı maaşı da taksilərə xərcləyirlər, ancaq evlərini bir parça çörək tapmaq üçün bir şey tapa bilmirlər. Və belə işlərdir. Mən şəxsən Teymur müəllimin dediyi sözlərinin tərəfdarıyam. Deməli, bu belə işləməyi bütün bir məna görə yox, bütün hamı üçün əlverişlidir. Saat 8-də kimi işləmək, cəmaat gəlir, gedəndə problem olur əvvəl. İndi problem olmayacaq getmək. Rahat gələcək, rahat gedəcək istədiyimiz vaxt.